Selamünaleyküm aziz dostlar. Bugün size narkotik satışının niye arttığı hakkında bazı məlumatlar vermek istedim. Demek bildiğiniz gibi diğer videolarımda da qeyd etdiyim kimi narkotik istifadəçisi narkotikdən istifadə etdikdən bir müddət sonra ağrılar başlayır. Lomkaları. Həmin bu lomkadan, həmin bu ağrıdan, yəni icazə bizə onu lomka deyəcəm onların dilində. Həmin bu lomkadan çıxmaq üçün hər bir yola əl atırlar. Bir tərəfdən 5% də olsa başa düşürəm, atmalıdırlar da, çünki çox böyük ağrıları var. Yəni dözülməz bir ağrıdır. Yəni bu adamın hər yeri ağrıyır. Bilmirəm sizə necə baş salın, bu adamın dırnağı da ağrıyır, saçı da ağrıyır. Ona görə bu adam məcburdu narkotiki tapıb, həmən narkotikdən ağrı kəsici kimi istifadə eləsin. Demək, narkotik istifadəçisi mütləq xəstə olduğundan mütləq cinayətkar olacaq və mütləq inyeksiyon narkomansa təhlükəli virus yayıcısı olacaq. Elə digər narkomanlar da təhlükəlidir, söz onda yox, onlar da risk qruplarıdır. Deməli, bildiyimiz kimi, narkotikin istifadəçisi hər gün mən gördüyüm kimi səhər durur və yaxud axşam durur, fərq yoxdur. Yəni, lonkası başlayanda başlayır narkotik axtarmağa, bunu hər yoluna tapmağa məcburdur, əlbəttə ki, artıq bir müddət vurduqdan sonra ona pul satdırmaq olmur, pulu olmur, başlayır oğurluq eləməyə. Avtobusa cibə girir, metroda cibə girir, nə bilim ev yarır, nə bilim velosiped oğuruyor, əsasən də dəmir oğuruyorlar. Bütün harda nə dəmir var, padezlərdən şortçiklər oğuruyorlar, nə bilim kondisionerlərin mis turbalarını oğuruyorlar, əvvəl anteni oğuruyorlar, indi yoxdur antenalar. Oğuruyor və gedir narkotik almağa. Əgər oğurladığı malı normal sata bilibsə, tutaq ki, məsələn deyirəm, bunun bir əlində 100 manatı varsa, məsəl üçün deyirəm, bu gün buna lazımdırsa, həmən 1 qramın 10-da 1 hissəsi onların dilində çeyt, bir çeyt, bu məcburdur, alır 1 qram. Çünki bu bütün günü, bütün həyatını həsr edir həmən bu narkotiki, yəni onların dilində dırnaq arası ağır kəsicini tapmaq üçün. Və bunu nə qədər bunu çox tapsa, bir o qədər bu psixoloji sakit olacaq. Biləcək ki, varımdır, istədiyim vaxtı istifadə edə biləcəm, ağrım oldu, olmadı. Demək, bu bunu tapdı və artıq tapdığını, məsələn, 1 qram alır. 1 qramı normal şəkildə tutaq ki, narkotacirlər, onların dilində barigalar tutaq ki, 8 yerə və yaxud 5 yerə bölüb satırsa, bu artıq bunu 10 yerə bölür və başlayır bunu satmağa. Niyə? Çünki bu sabahına etibar yoxdur və deyir ki, mən bunu satım, yəni başa düşdünüzdə necə tutaq ki, 1 qram 100 manat verdi, məsəl üçün deyirəm 100 manat verdi, 1 qram aldı, o 1 qramı xırdalayıb, onların dilində set deyib, məcburdur satmağa. Ki, həmən elə bil 1 qramı 100 manata alıbsa, bunu set deyib, yəni daha kiçildib, kiçik porsiyalarla satıb 150 manat pul qazansın və geçsin artıq 1 qram yox, 2 qram alsın. Yəni artıq narkotik istifadəsi potensial cinayətkar xəstəliyi yayandan əlavə də həm də barigadır, həm də narkotacirə çevrilir. Yəni bu, demək olar ki, narkotik istifadəsinin içində 70% belədir. Yəni, bildiyiniz kimi, əgər hardansa gəlirsə də, hardansa keçirsə də və yaxud hardasa istehsal olunursa da, bunun da qarşısını alsaq, narkotik istifadəçilərin qarşısını almaq daha çətindir. Yəni, satışın, məsələn, hər hansı bir yolla qarşısını alsaq da, narkotik istifadəçilər artıq özləri kiçik miqdarda da olsa satır bunu. Əlbəttə ki, hər adama satmırlar, əlbəttə ki,
bu biraz uzun məsələdir, uzun söhbətdir. Bir də xahiş edirəm, mənə aid olan sualları mənə verin. Məsələn, kim gətirir, hardan gətirir, necə gətirir, harda istehsal olunur? Onun dövlət qurumları var, onların səhifələri var, onların telefon nömrələri, qaynaq xətləri var. Nə sualınız var, onlara verin. Mən həkim deyiləm, polis deyiləm, gömrükçü deyiləm, mən ekspertəm, qeyri-hökumət təşkilatıyam, Səhiyyə Nazirliyinin layihə koordinatoruyam. Yəni, mənə aid olan sualları verin mənə. Yəni, uzun sözün qısası, hamımız birlikdə bununla mübarizə aparırıq və aparmaqda davam edək. Heç birimiz geri çəkilməyək. Sağ olun, minnətdarım.